İmana salam, necəsiz, nətərsiz, nə var, nə yox. Gününüz gözəl keçməsini Allahdan diləyirəm. Dedim, qəlbimə gəldi, dedim, bunu qoy, dünəndən deyirəm, elə bir qəlb deyir ki, de də, şeydir, yəni insanlara istəyərsən demək, istəsən, istəyərsən də, heç adımı çəkməsən də lazım deyil, adım lazım. Bu Fəxrinin yaraları da o 15 ildir. 15 ildir aparmadığımız həkim, xəstəxana, balnisa, ot, ələf, o deyirik, ta nələr yox idi. Vannalar deyir, zəli, məli, deyirik, hər şey. Ta bildiyin hər şey də haralara, Bakıya qədər. Harda kim nə deyirdi, aparırdıq. Dərmanlar, mazlar çəkilirdi həftələrlə, günlərlə, stemlər. O sizdə mən o klizma bağırsağı yumaq üçün ki, ya bağırsaqdadır, siz də məni bağışlayın. Yəni onu ətraflı deyirəm, bilin. Yəni ki, Emana, bu 15 il çəkdi də bu. Ta bədənində iynə atsan, ya, əl elə bir bədən təmiz olurdu. Qaşıyırdı, dırnağınla qaşıdığı qaşıyırdı. Qaşıyandan sonra yaralar əmələ gəlirdi. İri yaralar açılırdı. Mən sizə göstərdiyim ən xırdası o idi. Ondan xırdalar da var idi, ondan böyüklər də var idi. Nələ ta barmaq üzünə, üzündən başqa başında. Axır vaxtlar başına da keçmişdi. Yəni sağlam yeri yox idi. Allaha şükür olsun. Bu iman süfrəsinə gələndən sonra, mən etiraf edəndən sonra, çünki onun əziyyətini ən çox da mən də, özü də çəkirdi, mən də çəkirdim. Bütün günü sarıqlar çəkirdim, mazdar, deyir nə qədər mazdar, dərmanlar, hamısı mənim də sınağım idi də, ağır sınağım. Bu qurban ətini, qurbanı kəsəndən sonra, etiraflar çox eləyəndən sonra, siz o duzu da deyə hamısını bir yerdə o qədər etiraf da eləyirdim, harda səhv eləmişəm ki, mən bunu yaşayıram, ya, ay Allah. O ən çox da axırıncı o şeylə elə bil ki, o məlhəmlə sizə agah oldu, məlhəmlə iki dəfən çəkdi ya, onunla da Allahın məsləhətinə şükür, bədəni oldu çiçək kimi, bir dənə yarası qalmadı da, hamısı bağlandı. O günkü deyirdim, heç cüzi bir dənə axırıncı dərin yara var, o da bağlandı. Allahın məsləhətinə şükür olsun, şəfa verən Rəbbimə şükürlər olsun, etiraf eləyə, hikkədən olmuşdu bugünkü və şey etdiyim savablar, burada da əlimlə eləyirdim savablar imana. Ora zəkat ödəyə-ödəyə, hər dəfə etiraf, qurban, elə bir hər tərəfli etdiyim savablar, Allah səsimi eşitdi də, yalvarırdım gecə, gündüz, yalvarırdım. Ey Allahım, nə olar ki, bunu bunun bədənindən apar, mən də yəni çox əziyyət çəkirəm. Şükür Allahın məsləhətinə. Dedim, istəsəz efirdə demək istəsəz deyərsiniz. Çünki bəlkə kiməsə bir kömək ola bilər, kiminsə var idi, bədən, bir xanım var idi, Türkiyəli, onun qızında var idi hikkədən. Bizimki hikkədən idi. Barışa bilmirdi, qəbullanamırdı, içində hikkələnirdi. Bəlkə kiməsə fayda olar. Amma yəni mən elə bilməzdim ki, mən tək insan, mən elə bilirdim insanın etiraf ancaq özü eləyəndə qurtarırmış. Mən də onun kiminsə əvəzindən, mən də yoldaşımın əvəzindən eləyəndə sən demə o Allah səsimi eşidib şəfa verərmiş, verə bilərmiş. Bir də elə dünən fərqinə vardım ki, mən çiynimə nə qədər yük götürmüşəm imana. Yəni siz heç bilirəm sizin yükünüz daha çox ağırdır. Dünyanın yükünü götürübsüz də, yəni bir də mən də elə bil hiss eləyirəm ki, hamının yükünü özü, mamamgildə bir şey olub, qohum əqrab, bütün hamı üçün yalvarıram gecə, gündüz ki, ey Allahım, bunda yəni filan kəsin belə qohumdur, qardaşdır, hamısında nəsə problem olanda onları mənə bağışla ki, mən eşitməyim. Eşitməyim bu, yəni o huzursuz, heç kimin huzursuzluğunu eşitməyim, xəstəliyini eşitməyim, qəlbim daha çox sızıldayır. Də hamı üçün, hamı dünya üçün. Allah hər kəsi bağışlasın, gecə gündüz, qabaq əvvəllər heç mən belə bilməzdim ki, də, yəni mən elə bilirdim ancaq özüm üçün dua eləyirəm. Mən indi artıq hər kəs üçün dua eləyirəm. Hər kəsi Allah bağışlasın, dünyamızı bağışlasın, bütün dünyamı. Çünki hiss eləyirəm ki, artıq üzüm gülmür də. Dünyanı bu vəziyyətdə insanları, qohum əqrəbəni, adam hüzursuzdur. Nə qədər şükür, Allaha şükür, haysı düşmürəm, yerik, içirik, sağlamam, yeriyirəm. Amma mən istəyirəm ki, bütün dünya xoşbəxt olsun, bütün insanlar xoşbəxt olsun, yaşayış, qabaq işimizdə paxıllıq var idi. Mən elə bilirdim, mən irəli getməliyəm. O ego idi, paxıllıq idi. Amma indi istəyirəm hamı gözəl yaşasın, hamı sağlam yaşasın, heç kim ölməsin, uzun ömürlü olsun. İçim insanlara baxım, üzüm gülsün, kasıb dolanmasın, hamının evində yeyəcək yeməyi olsun. Gecə gündüz yalvarıram Allaha. Can, nə gözəl. İstəyirsən bunu belə paylaşın. Siz necə məsləhət, Allah necə məsləhət bilirsə, Allah necə buyurursa elə eləyin. Çünki 2 gündür mən istədim deməyəm, görəm qəlbim eləcə deyir ki, de də, bunu deməlisən ki, insanlar bilsin, qəlb susmur. Neçə dəfə şey elədim ki, yəni istədim deməyəm, görəm qəlbim susmur ki, de. Bir dənə də başqa bir şey olacaq, qoy deyim də, ya da sizdən istədim deyəm, qoy sürpriz yapmaq.